Şəmkir rayon Qapanlı kəndində iki nəfərin ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi olub. Reportun Qərb bürosunun məlumatına görə kiçik tutumlu yük maşınının idarə etmədən çıxaraq kanal aşması nəticəsində iki nəfər aldıqları xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Onların Şəmkir rayonunun Mahmudlu kənd sakini Tural İskəndərli və Şəmkir rayon Mahmudlu kənd sakini Elçin Manafov olduğu məlum olub. Faktla bağlı araşdırma aparılır.